Bu garip ruhumun bir ihtiyacı. Toxunsan ruhuma, daşıb yağaram. Hər gecə, hər gündüz intizarında yuxular içində səni araram. Bilirsən həsrətəm, sığal çək mənə. Əllərin saçıma dəyə biləydi. Möcüzə dilərəm elə indicə xəyalın. Könülə qonaq gələydi. Təsəlli tapaydım məsləhətində. Kədəri, tasanı boşa verəydim. Yorulmuş çiynimdə illərin yükü. Belimi dağ dayaq sənə sökəydim. Bu qərib ruhumun bir ehtiyacı. Danışıb dururam şeirlərinlə. Sən haqqın evində sakinsən indi. Dua et güc tapın. Mətinliyində. Sən haqqın evində sakinsən indi. Dua et güc tapın mətinliyində. Bu qərib